Azərbaycan-Ermənistan sərhədinin Tovuz istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun general-mayoru Polad Həşimov və polkovnik İlqar Mirzəyev də həyatını itirib. Müdafiə Nazirliyinin açıqlamasında bildirilib ki, onlar ön cəbhədə həlak olub. Qarabağda döyüşmüş jurnalist Əfqan Muxtarlı deyir ki, Azərbaycan nizami ordu ilə döyüşməyə başladıqdan bəri müharibə tarixində ilk dəfədir ki, general-mayor həlak olur. Bəs general-mayorun ölümü ordu üçün nə deməkdir? Niyə general-mayor ön cəbhədə vuruşur? Əfqan Muxtarlı hesab edir ki, Polad Həşimovun ölümü ordunu azı 20 il geri salıb. Çünki bu rütbədə hərbiçinin yetişməyi xeyli vaxt aparır və asan başa gəlmir. General-mayor olan şəxs ancaq xidməti dövründə hesablanmır. Bu adamın özünün şəxsi keyfiyyətləri olmalıdır. Bu adamın özünün çox digərlərindən fərqli olaraq çox ciddi hərbi bilikləri olmalıdır, hərbi istedadı olmalıdır. Bu adam həm taktikanı bilməlidir, həm strategiyanı bilməlidir. Yəni bir general olmaq çox böyük, çox əzablı bir yoldan keçir və Azərbaycan ordusu bu illər ərzində təəssüf olur, çünki çox az sayda istedadlı generallar yetişdirildi. Jurnalist deyir ki, döyüşü idarə etməli olan general irəli çıxıbsa, deməli ya ordu qeyri-peşəkardır, ya da vəziyyət kritikdir. O həmçinin deyir ki, polkovnik İlqar Mirzəyevin də ölümü barədə kifayət qədər dəqiq məlumat verilməyib. Tutaq ki, general döyüşü idarə etməkdir, ön xəttə çəkilir. Artilleriya komandirinin birbaşa ön xəttə nə işi var? Bu məntiqsizdir bu açıdan. Və bu faktor özünü göstərir ki, general ön xəttə yox, döyüşü idarə edərkən həlak olub və onun həlak olması həddindən artıq şübhəlidir. Özdə bu polkovnik artilleriya rəisidir. Bu artilleriya bildiyiniz kimi birbaşa döyüş xəttində, birbaşa səngərdə olub. Müəyyən məsafə kənarda olub. Bu onu göstərir ki, bizim generallar və yüksək rütbəli zabitlər əskərlərin arxasında gizlənmirlər və döyüş tapşırıqlarını layiqətlə yerinə yetirirlər. Çox absurd, çox qeyri-peşəkar, çox məsuliyyətsiz bir bəyanatdır. Eyni zamanda da hansı döyüş şəraitində ölməsində, həlak olmasından bağlı heç bir məlumat verilmir. Polad Həşimov və İlqar Mirzəyevin dəfn mərasimi Müdafiə Nazirinin də iştirakı ilə 2-ci Fəxri Xiyabanda baş tutdu. İlham Əliyev isə həmin hərbiçilərin ali üzvlərinə zəng edərək onlara başsağlığı verdi. Bəs ölkə başçısının bu dəfndə şəxsən iştirak etməsi nə qədər önəmli idi? İlham Əliyev Silahlı Qüvvələrin ali baş komandanı kimi dəfn mərasimində şəxsən iştirak etməyə borcludur. Onun bir borcu var generalın qarşısında. Ali baş komandan kimi öz borcunu yerinə yetirilməli idi. Bu həm də bütün Azərbaycan xalqına mesaj olardı ki, Azərbaycan dövləti şəhidlərinin yanında. Bu baş verməli, çox mücadır. Bu Azərbaycan xalqının birbaşa İlham Əliyev tərəfindən təhqir edilməsidir. Bu generalın uğruna, bu Azərbaycan ordusuna sayğısızlıqdır, hörmətsizlik.